Dov, ana kimi səndən fəryad istəyirəm. Bu işi boş bırakmaq lazım, Dov. Hakimlər gələndən sonra mən öz tələbimi istəyirəm. İlham Mahmudov kimi olmasın. İlham Mahmudova 1000 dənə zəng gəldi. Bir ad əsli qatili çölə bıraxdı. Özə bəraitlə, prokurul 20 mil hökm oxudu, bəraitlə çölə bıraxdı. İstəmirəm belə şeylər olsun. El çəkməyəcəm, sonla rəsmə kimi balamın qanı yerdə qoymayacam. Emin 444 ləqəbi ilə tanınan Emin Səfərovun qətli ilə əlaqədar Bakı Apellyasiya Məhkəməsində növbəti məhkəmə iclası fevralın 7-sində keçirilib. Məhkəmə iclasından sonra Emin Səfərovun anası Məlahat Səfərova və onun hüquqlarını müdafiə edən hüquqşünas Mübariz Məsimoğlu Kanal 13-ə açıqlama verib. Mübariz müəllim, bugün növbəti məhkəmə iclasında nə baş verdi? Məhkəmə iclasında baş verənlər artıq təbii məsələlərdə baş verir. Hakimlərdən biri xəstələnib bu səfər, koronaya tutulur. Bildiyimiz kimi də məhkəmə hansı tərkibdə işə başlayırsa, həmin tərkibdə baxmalıdır axıra qədər. İndi belə deyək ki, başqa tərkibə hakimlər qəbul eləsələr, bu işin aparılmasında gələcəkdə hansısa fəsadlar özünü göstərə bilər. Ona görə elə bizim də razılığımız var, hamımızın razılığı ilə işin təxirə salınması qərar alındı. Çünki bildiyimiz kimi ayı fevral ayının 22-sinə təyin elədilər. Fevral ayının 22-sində saat 10:30-da təzədən məhkəməni təyin edirlər. Hesab edirəm ki, hakim də əsaslı şəkildə biraz geniş məlumat verir ki, bu iş araşdırılması tələb edən, yeri gəlsə şahidlərin dindirilməsi tələb edən bir işdir, yəni ağır prosesdir. Bu səbəbdən həmin hakimin də iştirak eləməsi lazım idi. Keçən səfər prokuror xəstələnmişdi, indi prokuror sağalır, hakim xəstələnir. Görünür, bu da təbiətin bizə qarşı belə deyək ki, bir şıltaqlığıdır. Amma Allah özü bilən məsləhət. Hesab edirəm ki, hardasa sonda bir araşdırma yerinə yetiriləcək. Keçən səfər bizim elədiyimiz şikayətlər də biraz öz bəhrəsini göstərib. Artıq bu səfər dustağı gətirəndə əvvəlki kimi özbaşınalıqlar dadlar baş vermədi. Görünür, bizim danışdıqlarımız lazımi yerlərə çatır, lazımi insanlar, lazımi tədbirlər görürlər. Ümid varam ki, dövlət öz qanunları ilə və bu işi aparan insanlar, şəxslər öz imanı, dini ilə və həm də qanunla iş ədalətlə sona yetinləşdirəcək. Görək nə olur, hələlik bilik, görək biləcək. Məlahat xanım, sizin bu məhkəmə prosesindən bir probleminiz yarandı mı? Keçən dəfə problemlər olduğunu, sizə qarşı təhdid olduğunu deyirdiniz. Mən hamını salamlayıram. Bəli, keçən səfə mənə dəhşət dərəcədə təhdidlər olunmuşdu. İndi polislərə hüquq şünasım orada hamısını tapşırıb. Necə lazımdır qarşısı alınacaq, belə qoymayacaq. Hələ bu günlərə hakim yox idi, məhkəmə qaldı. Mən Allahdan bir dənə haqq ədalətimi istəyirəm. Mən Azərbaycan ölkəsində yaşayıram. Bu iş çox ağır işdir. Mən üzümü günə tutub cənab prezident İlham Əliyev, Ali cənab, Mehriban xanıma, baş prokurorluqdan, yəni hər yerə müraciətimi istəyirəm ki, bu iş çox ağır işdir. Buna diqqətlə baxılsın. Bu ağırlardakı kimi oyuncaq işdir. Yəni oyun oynanılmasın burada. Bu iş məsələn, burada adam ölüb, insan ölüb. Həştət bıçağın qarşısında insan necə bəraət ala bilər? Bəraət ala bilməz. Cəmaat bir-birinin yanına bir dəmci sürüşəndə onu tutub basırlar içəri. Bir-birinin pulunu yiyəndə onu tutub basırlar içəri. Olmaz. İstəyirəm haqq ədalət yerini tapsın. Bəli, hakim dedi ki, gələn səhvdiyə qalır. Bu iş ağır işdir. Burada şahidlər dindiriləcək. Hamısı dəqiqliyinlə istəyirəm. Habil Məhmədov bu işə baxsın. Hələ belə bu işi bıraxma. Bıraxsa da mən əl çəkməyəcəm. Ölən günümə kimi zavuldan əl çəkməyəcəm. Ölən günümə kimi əlidən əl çəkməyəcəm. Onun oğlu Zamindən əl çəkməyəcəm. Onlar bu işi yalandan Həsənin boynuna atıblar. Həsənin burada bir qramlıq iş yoxdur. Olub, bəlkə olub, 3-4 bıçaq o da öldüyü yerdə vurub. Ancaq mənim əsli qatilim Zahurdur. İstəyirəm ki, o tutulsun, öz ona hələ belə iş verilməsin, ömürlük verilsin. Mən bu ablasiyada ümid yer eləyirəm ki, o qədər işlər ağırlarda gün-gün keçib gəlib bu ablasiyada tutulub gedib. O qədər məmurlar burada tutulub gedib. Mən o cümlədən istəyirəm, bu da onun bir tayı olsun. Onun dalında duran deputat durmasın onun dalında. Bu da zəng elətdirməsin, mənə hər gün onun sədası gəlir. İstəmirəm. Deputatın adını deyir. Deputatın adını hər çəkilişimdə deyirəm, qorxma, vadiləyəm. Qorxmuram etcəsən, mənə hədə qorxu gəlirlər, deyirəm, qorxmuram etcəsən, hədə qorxu gəlir, sənin başı üzdürəcəm. Zahir, hər gün mənə hədə qorxu gəlir, istəmirəm bu qorxular olsun.
Nəvələrimlə mənə hədələyir. İstəmirəm olsun. Məni məmurlarla hədələyir. İstəmirəm olsun. Hər məhkəmə arası məni təhdid eləyir o. Oturub içərdə. Yılıb yenə bir sürü lotu balaların ardıca gəlir bura. İstəmirəm bula olsun. Necə mübariz qardaş var? Bu təhdidlərlə əlaqədar prezidentə məktub yaxud telegramı alamsınızmı? Hər yerə qoymuşam, çəkməyəcəm bu uşaqdan. Mənim oğlum qəbirdə ucu çürüyüb, çimikləri qalıb, içildi. Acı hələ o tutulmayıb. Hər şey nəzarət altındadır. Yəni, dövlət büyük mühafizə orqanları hər şey nəzarətdə saxlayır. Ona görə təhdidin dadında boş sözlər olacaq. Bir şeylər eləyik, real hərəkət eləyə bilməyəcəklər. Çünki qabaqçıdan biz qabaqlıqı tədbirlər görüb, lazım instansiyalara məlumatlar vermişik. Keçən səfər bizim burada danışdığımız məsələ Ədliyyə Nazirliyi tərəfindən nəzarətə götürülüb, iş araşdırılıb və nəticəsində hiss eləyirik. Mən hiss eləyirəm ki, bunlar dəfələr ona görə deyilir ki, nəticəsi olsun, boş yer qalmasın, boş alqalar qalmasın. Yəni bu qədər. Çox sağ olun. Mənim yine bir de sözüm var. Mənim balamı zahar öldürdü. Bir adam bir adama həsəd bıçaq vura bilməz. Balamı tükə-tükə eləmişdi, namus süt eləmişdi, nəfs eləmişdi mənim balamı. Nə səbəb öldürdü? Mənim bütün ailəmi dağıdı. Mənim ondan başqa heç kəsim yox idi. Habil Məmmədov, ana kimi səndən fəryad istəyirəm. Bu işi boş buraxmaq lazımdır. Hakimlər gələndən sonra mən öz tələbimi istəyirəm. İlham Mahmudov kimi olmasın. İlham Mahmudova 1000 dənə zəng gəldi. Bir ad əsli qatili çölə bıraxdı. Özə bəraitlə, prokurul 2 milyon kimi oxudu, bəraitlə çölə bıraxdı. İstəmirəm belə şeylər olsun. Əl çəkməyəcəm, sonla rəsmə kimi balamın qanını yerdə qoymayacam. Onun dalında duran məmurlar da görəcək ki, mən ondan əl çəkmədim. Buradan qutaracaq ailəyə verəcəm, ailədən qutaracaq Avropaya verəcəm. Az ondan əl çəkməyəcəm. Biləcək ki, xalqın balasını tükə-tükə doğramaq nə deməkdir? Bütün kameraları, hər şey məhv eləyib. Bütün ablasiyada hamı buradaydı, baxın, çıxanda lotu-lotu kişiləri yığır mənim üstümə. Olmaz belə şey, bura Azərbaycan xalqıdır. Burada İlham Əli bir damca addım atan kimi hamı tutur, basır içəri. Bu şərəfsizi niyə tutmur? Bir adam bir adama həşrət bıçaq vurur, belə-belə şey dur. Atası bir tərəfdən vurur, özü bir tərəfdən. Maşında mənim balamı tükət gəliyiblər. Sözüm bura qədər. Sağ olun. Sağ olun, çok sağ olun.